Dünyaya sui-istifadə olunmaq üçün gəldim. Qarnım ac olsa da gözüm tox oldu və gözümün önündə ac gözləri doyurdunuz. Sadəcə gülümsədim. Heç kim dərdimi soruşmadı. Özüm danışdıqlarım da inanmadı. Yeyib içdiyim dərd oldu çoxuna. Əsil dərdimi heç kim görə bilmədi. Hamı məndən umdu və sonunda etməsəydin, dedilər. Bu sözləri şairə Nazilə Səfərli Instagram hesabında yazıb. O qədər xəyanət görmüşəm ki, normal qəbul edirəm. Evimə buraxdığım ən yaxın rəfiqəm belə evimdə gördüyünü başqasına nağıl etməyə gəlirmiş. Bilə-bilə sustum. O da utanmazcasına davranmağa davam etdi. Ən ucuz paltarımı ən baha kimi daşıdım və heç kim risk edib mənə nə isə hədiyə edə bilmədi. Edənlərin də 10 qat əvəzini çıxdım, boynumda qalar qorxusu ilə. Qürurumdan minnət götürmədim. Götürənlərin hamısı onun bunun hesabına varlandı. Tək ki, məndən razı qalsınlar deyə özümü arxa plana attım. Ən son, dünən bir doğmamdan nəvaziş istədim. Mən səni təmənnasız bilirdim, dedi və çox üzüldü. Dəyər verdiyim böyükləri, sənətkarları yoxlayıb, başa çıxanda belə haqqımda yaltaqlanır, dedilər. Zəhmət keçəm, nə üçün? Hamı mənə halal olsun desin deyə, halal olmadı mənə, heyif oldu. İndi də heç kimi görmək istəmirəm. Özümə o qədər əmək vermişəm ki, özümə heyfim gəlir. Dəyərdimi? Deyə şairə qeyd edib.